qanunankənar verilişi davam edir. Xatırladım ki, Ədliyyə Nazirliyi ilə əməkdaşlıqla yaradılan və yalnız İctimai Televiziyanın efirində görə biləcəyiniz bu bölümdə biz sizə məhkəmə və digər orqanların qərarlarının icrası ilə məşğul olan icra məmurlarının işi barədə danışırıq. Yasamal rayon İcra və Probasiya Şöbəsinin əməkdaşları icrası çətin və mürəkkəb olan icra sənədini icra ediblər. Günel Dadaşova məhkəmə qərarı ilə keçmiş qaynatasının mülkiyyətində olan mənzildən çıxarılmalı və mənzil boş vəziyyətdə tələbkara təhvil verilməli olub. Boşaldılmalı olan mənzildə Günel Dadaşova 2 az yaşlı uşağı ilə yaşaması qətnamənin icrasını çətinləşdirən hal olub. İcra prosesi zamanı borclu tərəf icra məmurlarına çətin anlar yaşadı. Dadaşova Günel Şakir qızının Dadaşov Cəmil Azad oğlu ilə olan nikahı şəxsi münasibətlər zəminində pozulub. Nikaha məhkəmə qaydasında xitam verilib. Günel Dadaşova 2 az yaşlı uşağı ilə Cəmil Dadaşovla nikahda olduğu dövrdə yaşadıqları evdə yaşamağa davam edib. Həmin mənzil Günel Dadaşovanın keçmiş qaynatası olan Azad Dadaşovun mülkiyyətində olub. Bu səbəbdən də Azad Dadaşov Yasamal rayon məhkəməsində keçmiş gəlini Günel Dadaşovaya qarşı zəbt olunmuş mənzildən əşyaları ilə birlikdə çıxarılması tələbi ilə iddia qaldırıb. İlkin iddiadan xəbər tutan Günel Dadaşova məhkəməyə qarşılıqlı tələblə müraciət edib. O məhkəmədə Azad Dadaşov və müstəqil tələb irəli sürməyən üçüncü şəxs Cəmil Dadaşova qarşı mənzil alqı-satqı müqaviləsinin etibarsız hesab edilməsi, Cəmil Dadaşovla bağlanmış hesab edilməsi və mübahisəli mənzilə pay hüququnun müəyyən edilməsi tələbi irəli sürüb. Buna səbəb kimi onlar evin birgə nikah dövrü alındığını, lakin alqı-satqı müqaviləsinin onunla nikahda olan Cəmilin deyil, atası Azad Dadaşovla bağlanmasını göstəriblər. Günel Dadaşova məhkəməyə evin alınmasında atasının da yardım etdiyini bildirib. 34.500 pul vermişəm o evin alınmağına. Yoxdur, kvartira tutmamışam, yoxdur kvartira. Tərəfləri dinləyib sənədləri araşdıran məhkəmə sonda qətnamə qəbul edib. Qətnaməyə əsasən ilkin iddia təmin, qarşılıqlı iddia isə rədd edilib. Dadaşova Günel Şakir qızı Bakı şəhəri Yeni Yasamal Yaşayış Massivi Dadaş Bünyəcədə küçəsindəki 5 saylı evin 55 saylı mənzilindən əşyaları ilə birlikdə çıxarılmalıdır. İcra sənədi Yasamal rayon İcra və Probasiya Şöbəsinin icraatına daxil olmuş, qanuna müvafiq qaydada icra sənədi üzrə icraata başlanılmış və borçluya könüllü icra haqqında bildiriş göndərilmişdir. Könüllü icra üçün təyin olunmuş müddətdə icra sənədi üzrə tələb borçlu tərəfindən icra edilməmişdir. Daha sonra Cavabdeh Yasamal rayon İcra və Probasiya Şöbəsinə ərzi ilə müraciət edərək icra prosesinin bir ay müddətinə təxirə salınmasını xahiş edib. Borcluya istədiyi vaxt verilib. Tələbkar buna etiraz etmədi, bildirdi ki, bir ay müddətinə gözləyə bilər. Tərəfimizdən, yəni burada az yaşlı uşaqlar olduğu üçün onların da maraqları nəzərə alaraq şərait yaradıldı ki, bir ay müddətində borçlu tərəf icra sənədi üzrə tələbi icra etsinlər. Deməli, bir ay müddət keçdikdən sonra borçlu tərəfindən icra sənədi üzrə tələb yerinə yetirilmədi. Verilən vaxt ərzində qətnamə yenidən icra edilmədiyindən məcburi icra təyin edilib və icra məmurları məcburi icranın vaxtı barədə tərəflərə bildiriş göndəriblər. Təyin olunan gün icra məmurları tələbkarın nümayəndəsi ilə birlikdə icra yerinə gəliblər. Qapı döyüldü, heç kəs qapını açmadı. Qonşular bildirdilər ki, borçlu depressiya vəziyyətindədir. Deyirdi ki, uşaqlar mənzildən çıxmaq istəmir. Yaşadıqları mənzili çox sevirlər, buranı tərk etmək istəmirlər və əgər icra məmurları məcburi icra tətbiq edərək mənzili boşaltmağa cəhd etsələr, özünü də yandıracaq uşaqları da. Qapını açan yoxdur, içəridə də son dərəcə sakitsindir, müəyyən etmək olmur. Mən evdə deyirlər. Deyirlər. Yəni siz qapı açasınız, oradakı amlakı siz saxlanca götürməyə imtina edirsiniz. Bəli. Sizin də fikriniz odur ki, təxirə salınsa daha yaxşı olar, elə mi? Qısa müddətdə. İcra haqqında Azərbaycan Respublikasının 6.1-ci maddəsinə əsasən icra sənədinin icrası zamanı çətinliklər yaranarsa, icra məmuru borçlunun və yaxud tələbkarın ərizəsi əsasında 10 günədək icra sənədi üzrə icraatı təxirə sala bilər. İcra prosesi 10 gün müddətinə təxirə salınıb. Bu müddət ərzində Cavabdeh İcra Şöbəsinə dəvət olunub. Şöbəyə Günel Dadaşova deyil, nümayəndəsi olan atası gəlib. İcra məmuru onunla profilaktik söhbətlər aparıb. Burada əsas məqsəd az yaşlıların mənafeyinin qorunması olub. Öyrənin səhvə görə uşaqlar əzab çəkməli deyil. Ona görə də xahiş edirəm, sivil qaydada, özünüz qarşı tərəf olsun. 24-ə qədər icranı özünüz könüllü təmin edin. İçmən gəlin ki, orada hər şey hazırdır, sivil qaydada. Sonra siz də məhkəmə qaydasında tələb edərsiniz, öz haqlarınızı tələb edərsiniz. Borçlunun məcburi çıxarılmasına dair bildiriş tərtib edildi. Borçlunun nümayəndəsinə şəxsən təqdim edilərək
ona xatırladırdı ki, icra haqqında Azərbaycan Respublikası qanununun 72.3-cü maddəsinə əsasən borclunun mənzildə olmaması icra hərəkətlərinin dayandırılması üçün əsas deyildir. Həmçinin borclunun nümayəndəsinin diqqətinə çatdırıldı ki, icra haqqında Azərbaycan Respublikası qanununun 72.5-ci maddəsinin tələbinə əsasən icra məmuru mənzildən çıxarılma zamanı müvafiq icra hökuməti orqanlarının əməkdaşlarını icraya dəvət edə bilər. Məcburi icra tədbirinə Fövqəladə Hallar Nazirliyinin polis və təcili tibbi yardım əməkdaşları cəlb edilib. Mənzilin qapısı döyülməzdən əvvəl kəşfiyyat işləri aparılıb. Baş verə biləcək hər hansı bir xoşagəlməz hadisənin qarşısının alınması üçün tədbirlər görülüb. Sol. Borçlu tərəfin bizə qarşı etdiyi xəbərdarlıqlar, özünə qəsd, yandırma və s. o da nəzərə alınaraq yanğın söndürənlər tərəfindən iştirakımız ilə, icra məmurlarının da iştirakı ilə binanın hər tərəfində post yaradıldı və müşahidə edilməyə başladı ki, orada əgər qeyri-adi bir hadisə baş versə, yəni bizi xəbərdarlıq etmək üçün. Bütün hazırlıq işləri başa çatandan sonra mənzilin qapısı açılmadığından icra yerinə mütəxəssis dəvət edilib. Mütəxəssis qapını açmağa başlamazdan əvvəl ona hüquq və vəzifələr izah olunub. Biz bugün sizi mütəxəssis qismində dəvət edilmişik. Sizin hüquq və vəzifələriniz sizə izah olunub. Yenə təkrar edirəm, suallar verə bilərsiniz, işin materiallarla tanışılıb ola bilərsiniz, vəsatət verə bilərsiniz. Tələbkara borclu tərəfə dəfələrlə bildiriş verməsinə baxmayaraq iştirak edirəm. Başlayıram məsələliyinə, qarşı edirəm. Sizdə bütün hər şey hazır, bütün havadanlıqlar hazırdır. Təcili tibbi yardım, xahiş edirəm, diqqətli olun. Qapı açılmağa başladı. Kifayət qədər həyəcanlı bir an idi. Qapı nəhayət ki, açıldı. Qapı açıldı, mənzilə yanğın söndürənlər və mən və digər icra məmurları dərhal daxil olduq. Xoşbəxtlikdən mənzil boş, borcu da yox idi, əmlakları da yox idi. İcra iştirakçılarının həyəcanlı anları xoş sonluqla bitib. Mənzil gözlənilməz halda boş olub, tam boş. Günel Dadaşova mənzili əşyaları ilə boşaldaraq evi tərk edib. Mənzilə baxış zamanı icra məmurlarının diqqətini divara yapışdırılan kağız cəlb edib. Mənzili təhvil verdik tələbkara, uşaqların babasına yəni. Uşaqlar isə atalarına və babasına divarda simarıç qoymuşlar. Evimizi çox sevirdik. Təəssüf ki, siz bizi qovdunuz. Məktub oxunandan sonra icra prosesi davam edib. Mənzilin açarları tələbkara təhvil verilib. Biz sizə Yasama rayon icra şöbəsi adından özəl minnətdarlığımızı bildiririk. Qaydə işlək edəcəyiniz, təhlükəsiz təmin etdiyiniz, qalaca uşaqlarınız həyatı təhlükəsiz olacaq. Mənzil tələbkara təhvil verildikdən sonra borçunun atası mənimlə telefon əlaqəsi yaratdı. Üzrxahlıq edərək bildirdi ki, mənzil ona şöbəyə çağırılara profilaktik söhbət edildikdən sonra və bildiriş təqdim edildikdən sonra sakitcə, yəni demək olar ki, gizli şəraitdə mənzili boşaltmış. Lakin bu barədə mənə icra məmuruna yəni məlumat vermək istəməmiş, belə ki, hesab etmişdir ki, deməli, tələbkar, yəni uşaqların babası və atası onun nəvələrinə və qızına qarşı son dərəcə haqsızlıq etmişdir. Dönə-dönə üzrxahlıq etdi ki, yəni bu qədər həyəcanlı anlar bizə yaşatdı. İcra Baş İdarəsinin aparıcı məsləhətçisi Rüstəm Rəhimov deyir ki, ağır və çətin icra prosesinin öhdəsindən Yasamal rayon İcra və Probasiya Şöbəsinin əməkdaşları peşəkarlıqla gəlib. Sujetdən də göründüyü kimi Yasamal rayon İcra və Probasiya Şöbəsinin icra məmuru işin icrasına peşəkar yanaşmış, yaşayış sahəsinin boşaldılması zamanı insanların, xüsusilə də azyaşlı uşaqların mənafiyini və sağlamlığına ziyan dəyməməsi üçün profilaktik işlər görmüş, aidiyyatı qurumların o cümlədən təcili tibbi yardım xidmətinin nümayəndələrini icra yerinə dəvət etmişdir. Lakin nəticədə
evin boş olduğu məlum olmuş və borcunun qətnaməni icra etməsinə baxmayaraq bu barədə nə icra məmuruna, nə də tərəfə məlumat vermədiyi müəyyən edilmişdir. Evin boş olduğu müəyyən edildikdən sonra həmin yaşayış sahəsi tələbkara təhvil verilmiş və icra sənədi üzrə icraata xitam verilmişdir.